O ki dil qoyub gedəcəklər, ən yaxın adamlar qoyacaqlar torpaq altına, çıxıb gedəcəklər. Güvəndiyin dostlar, tanışlar, ata, ana, övlad qoyub gedəcəklər. Hədisdə var, Allahdan nida gələcək, mənim bəndəm, gördün necə qoyub getdilər səni, qəbirdə tək qaldın. Bunlara görə mənə günah eləyirdin, bunlara görə məni yaddan çıxartmışdın. Görürsən necə başını aşağı salıb gedirlər, hamısı öz hayında, heç səni düşünən yoxdur. Sənə nə kömək eləyə bilərlər? Deyib, bəndəni vəhşət bürüyər. İlahi, mən tək qaldım qaranlıq qəbirdə. Qorxu bürüyər. Allah deyər, qorxma mənim bəndəm. Səni elə nəvaziş eləyəcəm ki, yerin, göyün bütün məxluqlarını təəccübə gətirəcəm. Səninlə elə mehriban davranacam ki, hamı təəccüb eləyəcək. İlahi, bu bir ömür sənə günah eləyən adam deyildi. Bu səndən başqa hər şeyə arxalanmışdı. Eybi yoxdur. Yenə də bəndən mənə qonaqdır. Heç kəs yoxdur ki yanında. Ürək dirək verəni də yoxdur. Dostlar qoydu getdi hamısı.